Səhiyyə Nazirliyi və Paşa Holdingin fərqindəlik layihəsi çərçivəsində Göyçayda erkən müayinə can qurtarır aksiyasına start verilib. 8 mart Beynəlxalq Qadınlar Günü ərəfəsində təşkil olunan aksiyada qadın sağlamlığı xüsusi diqqətlə saxlanılıb. Aksiyanın məqsədi insanları erkən müayinəyə cəlb etmək, sağlam həyat tərzini təbliğ etmək və xəstəliklərin vaxtında aşkarlanmasının vacibliyini vurğulamaqdır. Xəstəliklərdən qorunmaq üçün ən güclü silah erkən müayinədir. Günümüzdə isə bir çox insanlar yalnız xəstəliklə üzləşdikdə həkimə gedirlər. Nəticədə gecikmiş diaqnoz və ağırlaşmış xəstəliklə mübarizə aparmaq məcburiyyətində qalırlar. Şəkəri 327 gəlibdir, ac qarnın şəkəri yüksək bir göstəricidir. Fiziki aktivlik, yemək tərzi, qidalanma tərzi bunlar üçün tövsiyələrimizi verdik. Paşa Holding, Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin birgə layihəsi olan fərqindəlik çərçivəsində ölkənin 24 rayonunda erkən müayinə can qurtarır şüarı ilə səyyar müayinə, təbliğat və maarifləndirmə kampaniyasına başlandı. Milli Onkologiya Mərkəzinin həkimləri və endokrinoloqlar Göyçay sakinlərini ilkin müayinələrdən keçirdi. Məqsəd xəstəlikləri zamanında aşkarlayaraq ağırlaşmaların qarşısını almaqdır. Baxdığımız 40-a yaxın pasiyentlərin arasında 8 qadında süd vəzlərində onkoloji baxımdan patologiya aşkarlandı və müvafiq tövsiyələr verildi. Müayinələrimiz nəticəsində çoxlu sayda insanlara erkən müayinənin əhəmiyyətini aşıladıq. Məqsədimiz bu layihə çərçivəsində xəstəlik sayının azaldılması, insanları daha da çox maarifləndirməkdir. Motivasiya hər sahədə önəmlidir. Xüsusilə sağlamlıq kimi ciddi mövzularda insanlar qorxularına qalib gəlməyi bacarmalı, erkən müayinəni vərdiş halına çevirməlidirlər.